ölkəmizdə həyata keçirilən davamlı iqtisadi inkişafın mühüm şərtlərindən biri kimi şəffaflığın və maliyyə intizamının təmin edilməsi aparılan iqtisadi islahatların korrupsiyaya qarşı mübarizə tədbirləri ilə dəstəkləməsi prokurorluq orqanları tərəfindən daim diqqət mərkəzində saxlanılmaqla korrupsiya hüquq pozmalarına qarşı kəsərli və ardıcıl mübarizə tədbirləri davam etdirilir. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə həyata keçirilməkdə olan belə tədbirlərin davamı kimi Lütfi Qədirovun 2010-2020-ci illərdə Azərbaycan Dövlət Nəfəs Alətləri Orkestrasının bədi rəhbəri işləyərkən xidməti vəzifələrinin icrası ilə əlaqədar tabiçiliyində olan əməkdaşlara ümumi himayədarlıq və laqeydlik müqabilində onlardan külli miqdarda rüşvət almasına dair kifayət qədər dəlillər aşkar edildiyindən baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin cinayət işi başlanılıb. İstintaqla Lütfi Qədirovun orkestrin hazırda şəxsiyyətləri istintaqla araşdırılan digər vəzifəli şəxsləri ilə cinayətkar əlaqəyə girib. Aralarındakı ümumi cinayətkar niyyətə əsasən korrupsiya sxemlərində istifadə etməklə orkestrdan müxtəlif vəzifələrdə fəaliyyət göstərən ayrı-ayrı şəxslərə 2017-ci ilin yanvar ayından 2020-ci ilin iyul ayına dək olan müqavilələrin xitam verilməyib. Xidmət illəri üzrə əmək stajının hesablanması müqabilində əməkdaşların hər biri üçün manatdan artıq məbləğdə pul vəsaitini özü və qabaqcadan əlbir olduğu şəxslər üçün rüşvət qismində alınmasına əsaslı şübhələr müəyyən edilib. Qeyd olunan qanunsuz əməllərə görə Lütfi Qədirova Cinayət Məcəlləsinin 311.3-cü qabaqcadan əlbir olaraq külli miqdarda təkrar rüşvət alma maddəsi ilə ittiham elan olunaraq barəsində Binəqədi Rayon Məhkəməsinin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə digər təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi, o cümlədən cinayətin törədilməsində bu və ya digər formada iştirak etmiş şəxslərin aşkar edilməsi istiqamətində zəruri və təxirəsalınmaz istintaq əməliyyatı tədbirləri davam etdirilir.